Rusiya Vektor Dövlət Virusologiya ve Biotexnologiya Elm Mərkəzi koronavirusa karşı hazırladığı peyvendi bazı heyvanlar üzerine sınavdan geçirib. Bu barədə mərkəzin rəhbəri Rinat Maksudov danışıb. Dövlət televiziyasına açıklama veren Maksudov, peyvendin laborator işlerinin devam ettiğini ve iyun ayından itibaren insanlar üzerine sınavlara başlanacağını deyib. Bu vaxta qədər siçanlar ve muşovullar üzerinde sınav aparılıb. Primatlar üzerinde peyvendleme devam edir. Laborator sınavlar aprelin sonunda başa çatmalıdır. Rusya Koronavirusla Mübarizə Mərkəzinin məlumatına göre, ölkədə 4731 nəfər koronavirusa yoluxub. Ölü sayı 43'tür.